Və Azərbaycanda bəzi valideynlər uşaqlarını peyvənd etdirməkdən imtina edirlər. Onların bir qismi bunu ölkəyə gətirilən vaksinlərin aşağı keyfiyyətli, digərləri isə uşaqların peyvəndlərə qarşı allergik reaksiyası ilə izah edir, əlaqələndirir. Üçüncü qrup valideynlər isə bunun sadəcə seçimə buraxılmalı olduğuna inanırlar. Əslində necə olmalıdır? İzləyək. Səhiyyə Nazirliyi ölkə üzrə peyvənd planının 95-97% yerinə yetirildiyini bildirsə də, peyvənddən imtina edənlərin cüzi də olsa artdığını qeyd edib. Milli peyvənd təqdiminə əsasən, uşaqlara 6 yaşına qədər müəyyən edilmiş vaxtlarda vaksinlər vurulur. Dövlət tibb müəssisələrində proses pulsuzdur. Özəl müəssisələrdə isə vaksinlər ödənişli əsaslarla edilir. Bəs Gəncədə valideynlərin övladlarını peyvəndləməyə cəlb etməsi üçün nələr edilir? Peyvənd vurduranlarımız da var, peyvəndə gətirməyən valideynlərimiz də var. Peyvənd gətirməyən valideynlərimizə tövsiyə edərdim ki, yəni bu peyvənd hər bir valideyn başa düşməlidir ki, peyvəndin özü nədir, içindəki nədir, tərkib nədir. Onun üçün biz işçilərimizdən çox xahiş edirik ki, sahə həkimlərindən, sahə pediatrlarından, yəni bunlar maarifləndirici işlər aparır valideynlər arasındakı. Yəni peyvəndin tərkibini başa düşəndən sonra valideynlər, yəni bəli, peyvəndə gətirir valideyn. Peyvənd vurdurmağa valideynlər səhti yanaşsa da bu vacib amillərdən biridir. Vaksinasiyadan əvvəl həkim körpəni hər tərəfli müayinə edir. Əgər balaca tam sağlamdırsa, onda lazım olan iynə və ya damcı uşağa tətbiq olunur. Son zamanlarda valideynlər ehtiyat eləyir, peyvənddən çəkinirlər. Yəni tövsiyə edirəm ki, yəni qorxmasınlar, çəkinməsinlər. Onun uşaqlara demək olar peyvənd əks göstəriş deyir. Sadəcə kəskin infeksion xəstəliklərin ilkin mərhələsində əks göstəriş olur. Əgər uşaq qızdırırsa, kəskin respirator xəstəliyi varsa, onda ancaq olmaz. Amma belə ümumi peyvənddə də yəni hər bir valideyn bilməlidir ki, ehtiyat edirlər ki, ay vurduq, uşaq narahat oldu, qorxmasınlar. Yerli ümumi reaksiya verə bilər peyvənd. Yeri valideynlərimiz, indi gələn valideynlərimiz bilir, yeri reaksiya, yəni iynə vurulan inyeksiyanın yeri qızartı verir, şişkinlik verir. Ümumi reaksiya ola bilər 3 gün ərzində qızdırma versin. Yəni bu normal bir haldır. Vaksinasiyadan ağır hallar, ölüm hallarının baş vermədiyinə əsas gətirərək, valideynlərə yoluxucu xəstəliyin fəsadları ilə üzləşməmək üçün övladlarına peyvəndləri vurdurmaq məsləhət görülür. Bu körpələrin həyatını riskə atmamaq baxımından da önəm daşıyır. Nərgiz Əhmədqızı, Ramil İmranoğlu, Gəncə.